Bismillahirrahmanirrahim. Və sallallahu ala seyyidina Muhammedin və alihi tahirin və lənətullahi ala a'daihim əcma'in. Məhərrəm ayı gəldikdə verilən suallardan yaxud ortaya atılan şübhələrdən bir neçəsini burada cavablandırırıq. Birinci sual. Nə üçün matəm saxlayırsınız? Nəyə əsasən İmam Hüseyn əleyhissalama yas tutub matəm saxlayırsınız? Cavablar. 1. O Peyğəmbər nəvəsidir. Allahın salamı olsun Peyğəmbərə və onun paç əhli beytinə. Biz də müsəlmanıq, Peyğəmbəri qəbul edirik. Peyğəmbər sağlığında hələ İmam Hüseyn uşaq ikən onun üçün ağlayıb və matəm saxlayıb. Və bu barada digər kitablarda, mənbələrdə qeyd olunmuşdur. Peyğəmbər ağladığı, matəm saxladığı bir şəxs üçün bizim matəm saxlamağımıza niyə olmaz? Əgər Məhərrəm ayında Peyğəmbər qəm-qüssə, matəm içərisindədirsə, biz nə üçün matəm saxlamayaq? Məcər Quran-ı Kərimdə Şura surəsinin 23-cü ayəsində Peyğəmbərimiz Allahın salamı olsun ona və pak əhli beytinə gördüyü işin, çəkdiyi peyğəmbərliyin, xidmətin əvəzini öz əhli beytinə məhəbbət və məvəddət olduğunu bizə buyurmurmu? La əsəlukum əleyhi əcrən, heç bir ücret zəhmət istəmirəm bir şeydən başqa. İlləl məvəddətə fil qurba, yaxınlarıma məhəbbət. İmam Hüseyn peyğəmbərin yaxını deyilmi? Qurandır, qurbadandır. Bəli, necə ki, əhli sünnə qardaşlarımız, Əd-Durrul Mənsur Cəlaləddin Suyuti bu ayənin təfsirində, Şura 23-də buyurur ki, Peyğəmbərdən soruşulanda Qur'an-ı Kərimdə Allah Taalanın buyurduğu Peyğəmbərin əvəzində heç bir şey istəmirəm, əvəz istəmirəm, ücret istəmirəm, yaxınlarıma məvəddət və məhəbbət əmr eləyir. Kimdir Peyğəmbər buyurdu? Əli, Fatimə, Həsən və Hüseyn əleyhissalam. İmam Hüseyn Peyğəmbərin Qur'an-ı Kərimdə məvəddət, məhəbbətə vacib olan şəxslərdən biridir. Peyğəmbər matəm saxlayırsa, biz də matəm saxlamalıyıq. Bu, Qur'anın əmridir. Kimsə İmam Hüseyni sevirsə, onu sevdiyini, məhəbbət və məvəddət bağladığını iddia edirsə, necə İmam Hüseyni matəm ayında, məhərrəm ayında şadlıq edə bilər? Düzdür, matəm saxlamasa da, heç olmasa hörmətsizlik etməməlidir. 2. İmam Hüseyn əleyhissalam Qur'an-ı Kərimə əsasən özü böyük şəxsiyyətdir. Bəli, Qur'an-ı Kərimin Əhzab surəsinin 30-cu ayəsində Allah Taala tərifli pak şəxsiyyət olaraq günahdan uzaq tutduğu şəxslərdən biri, Peyğəmbər əbasını çiyninə atdığı şəxslərdən biri İmam Hüseyn əleyhissalamdır. O cümlədən Ali İmran surəsinin 61-ci ayəsinə əsasən Peyğəmbər xristianlarla mübahiləyə gedəndə Allah Taalanın əmri ilə özünlə orada əbna əna, uşaqlarınızı, övladlarınızı aparın. O övladlardan biri İmam Hüseyn əleyhissalamdır. Bütün məzhəbindən, təriqətindən asılı olmayaraq, hətta əhli sünnə alimi, hətta sələfi məzhəbinin daşıcılarından olan İbn Teymiyyə belə özü etiraf eləyir ki, İmam Hüseyn əleyhissalam o məclisdə iştirak edib uşaq olmayına baxmayaraq Qur'an-ı Kərimin dediyi uşaqlarınızı aparın. Ali İmran 61, onlardan biri İmam Hüseyndir. İmam Hüseyn böyük şəxsiyyətdir, Qur'an onu tərifləyir. Belə bir şəxsin matəm ayı, məhərrəm ayı, müsibəti susuz Kərbəlada körpə Əli Əsxəri ilə olduğu hadisə əgər gəlirsə, həmin o günlərdə biz niyə də matəm saxlamamalıyıq? 3. Bizim imamımızdır. Bəli, kimsə onu imam qəbul etməyə bilər. Bizim əqidəmiz budur. Peyğəmbər iki ağır əmanat qoyub. Qur'an və Əhl-i Beyt əleyhissalam. Əhl-i Beytdən biri də üçüncü imamımız İmam Hüseyn əleyhissalamdır. Əhl-i Beyt imamlarımız umumi qayda olaraq bizə buyurublar. Bizim şad günümüzdə şadlanın, qəm günümüzdə qəmlənin. Vəzifəmiz Məhərrəm ayı ki, onların matəm qəm günüdür. Onlar da həmin Məhərrəm ayında qəm içində olublar. Matəm saxlayıblar. Hətta bir gün yox, 10 gün. Bu barədə danışacağıq. Bizim də vəzifəmiz imamları qəbul edən, onlara hörmət edən bir şəxs kimi onların şad günündə şadlanmalı, qəm günündəki Məhərrəm ayı onların qəm günüdür, qəmlənməliyik. Son. İmam Hüseyn əleyhissalamın gördüyü iş o qədər əhəmiyyətlidir ki, Yezid kimi İslam'a, dinə, Qur'an'a hörmətsizlik eləyən bu barədə bizim ayrıca danışığımız olub və olacaq. Ona müraciət edə bilərsiniz. Yezid kimi adam İmam Hüseyn əleyhissalam özü buyurdu hakimiyyətdə qalsaydı, İslamın kitabını bağlamaq lazım idi. İslamla sağollaşmaq lazım idi. Canını, qanını, körpə Əli Əsxərini, cavan Əli Əkbərini, ailəsini, bacısı Zeynəbini əsir getməyinə razı olan, bu yolda başını verən belə bir şəxs, böyük bir qəhrəmanlıq göstərən bir şəxsin özü boynumuzda haqqı var. Necə ki, Azərbaycanda da, vətənimizdə də, bugün müsəlman dünyasında da boynumuzda o şəhidlərin haqqı var. Məgər Bədr döyüşündə olan şəhidlərin bugün haqqımız yoxdur? Bugün Ühüddə, bir vaxt Ühüddə şəhid olanların bugün boynumuzda haqqı yoxdur? Onlar İslamı qoruyublar. Onların bizim boynumuzda haqqı var. İmam Hüseyn əleyhissalam da Yezid kimi cinayətkar bir qan içən adamın qabağına bir
padşahın, hakimin qabağına zülmə etiraz etdiyini öyrə, bu yerdə özünü, ailəsini fəda etdiyini öyrə, onu unutmaq olmaz. Məhərrəm ayında onun matəmini keçirməklə onun qəhrəmanlığını yada salırıq və bundan böyük bir faydalı iş ola bilməz. İkinci sual bundan ibarətdir. Bəzən insanları çaşdırmaqdan ötürü söhbəti millətçiliyə çəkirlər. İki ərəbin davasıdır. Bu iki ərəbin davasından bizə nə? Birinci sualımız budur. Kərbəla hadisəsi tarixi hadisə olmaqla yanaşı, həm də bir məktəbdir. Bəli, tarixi hadisələr iki cürdür. Sırf bir davadır, müharibədir, bitdi. Amma bəzi müharibələr, bəzi davalar tarixi bir hadisə olmaqla yanaşı, hər bir xalqın, hər bir millətin, bir toplumun inancına, onun dəyərlərinə bağlıdır. Kərbəla bir məktəbdir. Və bu məktəbin özündə dərslər vardır. Necə ki, Kərbəla məktəbində olan ibrətli dərsləri biz yox, hətta qeyri-müsəlmanlar, xristiyanlar belə onları oxuyublar, ondan faydalanıblar. Bu günləri maraqlana bilərsiniz. Hindistanın müstəqilliyinin, İngiltərənin müstəmləkəsindən azad olmağının əsas amillərindən biri onların lideri olan Mahatma Gandinin açıq-aşkar İmam Hüseyn əleyhissalam məktəbindən aldığı dərs olduğunu etiraf etmişdir. Bu günləri Hindistanda, Aşurada, Hindistanın rəsmi parlamentində İmam Hüseyn yad olunur. Nəyə görə? Çünki onların liderinin, onları müstəqilliyə çıxardan rəhbərinin birbaşa özünün etirafına əsasən bu azadlıq dərsini İmam Hüseyndən almışdır, əleyhissalam. Ona görə də buna iki ərəbin davası yox, bir məktəb kimi baxın. 2. Tarixə baxdıqda heç də İmam Hüseyn əleyhissalamın özünün Yezidlə əmoğlu olduğu, iki ərəb olduğu davası da getmir. Niyə? Tarixçi alimlərin araşdırmasına əsasən İmam Hüseyn əleyhissalam Bəni Haşimdəndir. Amma Yezid Bəni Üməyyədəndir və Üməyyənin özü heç də ərəb olmamışdır, deyək, iki ərəbin davası, iki əmoğlunun davası. Tarixi araşdırmalar göstərir ki, Üməyyə ərəb olmamış, Rumdan olmuş, başqa dindən və millətdən olmuşdur. Sonra qul olaraq gəlmiş, özünü ərəb cildində qələmə verərək, ərəb tayfaların içərisində özünü yerləşdirmişdir. 3. Bir hadisədə haqq və batil mübarizəsi gedirsə, biz ona iki ərəbin, iki əmoğlunun davası baxmamalıyıq. Qur'an-ı Kerimə əsasən, ağlımız da bizə bunu deyir ki, bir müharibədə, iki nəfərin döyüşündə haqq və batil cəbhəsi varsa, biz haqqı müdafiə edib, batilə qarşı vuruşmalıyıq və haqqı qorumalıyıq. Bəli, Kərbəla da bizə bunu haqqla batilin mübarizəsi kimi görsənir. Qur'an-ı Kerimdə Allah Teala iki qardaşın, əmoğlunun yox, iki ərəbin yox, iki doğma qardaşın davasından danışır. Adəmin övladları əleyhissalam Habil və Qabildən. Və bizə onu məsəl çəkir. Bizə onu nümunə çəkir. Allah Teala ayələrdə onları qeyd eləyir. Niyə? Nə üçün? İllərlə keçəndən sonra indi bu gün oxuyuruq. Məgər orada iki qardaşın davası deyil. Bəli, iki qardaşın davası olsa da, orada bizim üçün Habil Qabildən qabaq, iki qardaşdan qabaq öncə haqq və batilin müharibəsidir. Haqq və batilin mübarizəsidir. Qur'an-ı Kerimdə Allah Teala bizə bəzi peyğəmbərlərin belə öz ailəsinin, öz övladı ilə bağlı, Nuh peyğəmbərin oğlu ilə bağlı, yaxud iki peyğəmbərin öz həyat yoldaşı, Nuh və Lut peyğəmbərin öz həyat yoldaşı ilə bağlı problemlərdən danışır. Kərbəlada da araşdıra bilərsiniz. İki qardaş olur. Biri İmam Hüseyn əleyhissalam tərəfdə, biri Yezidin qoşununda. Biri şəhid olur, aqibəti xeyirli, biri isə aqibəti pis olur. Ona görə Kərbəla meydanına, haqq-batil cəbhəsi meydana baxın. İki ərəbin hadisəsi kimi baxmayın. Son, İslamda millət söhbəti yoxdur. Biz hadisəyə dediyimiz kimi haqq-batil cəbhəsi kimi baxırıq. Millət olaraq baxmağa bizə icazə verilmir. Quran, Allahın kitabı, o cümlədən Peyğəmbərimiz Allahın salamı olsun ona və pak əhl-i beytinə müsəlmanları bir-birinə qardaş olduğunu vurğuluyur. Hücərat surəsi İnnəməl müminunə ixvatun Möminlər bir-birinə həqiqətən qardaşdırlar. Bəli, necə ki, baxırıq Kərbəlaya. Kərbəlanın özündə ərəb olmasa da iki şəhidin millətindən danışılıb. Qulam-ı əsləm, qulam-ı türk də deyirlər ona. Türk millətindən qari Qur'an şəhidlərdəndir. Kərbəla şəhidlərindəndir. O cümlədən də qara dərli zon Kərbəla şəhidlərindəndir. İndi biz Kərbəlaya millət olaraq baxsaq, onlara şəhid adı verə bilərikmi? Bəlkə nəuzu bilək onlara şəhid hesab eləməyək. Xeyr, haqq cəbhəsində vuruşan millətindən aslı olmayaraq hamısı bizim üçün dəyərlidir. Necə ki, bizim də torpaqlarımızın azad olunmasında, zalıma qarşı mübarizədə, kim mübarizədə iştirak edirsə,
o haqq cəbhəsində vuruşur və mükafatını da Allahdan alacaqdır. Məhərrəm ayında verilən başqa bir sual bundan ibarətdir. Bir hadisənin üstündən illərlə, əsrlərlə keçməyinə baxmayaraq, məsələn, Kərbəla hadisəsindən, Aşura hadisəsindən illərlə keçib, nə üçün yenə də onu yad edib onun haqqında danışırsınız? Cavab: Məgər bir hadisənin köhnəlməsi, üstündən illərlə yaxud da əsrlərlə keçməsi o hadisədən nəsə bir ibrət dərsinin bizlərə lazım olan faydalı nöqtələrin olacağını qəbul etmirsiniz? Məgər Qur'an-ı Kərimi oxumursunuz? Qur'an-ı Kərimdə Allah Taala əsrlərlə öncə Adəm əleyhissalamla və digər peyğəmbərlərdən danışır. Bu gün Qurban bayramında olan rituallar ki var, Qurban bayramını hansı qayda qanunu edirik? Qurban bayramı məgər bizim peyğəmbərimizdən qalmadırmı? Xeyr. Qurban bayramı bizim peyğəmbərimizdən illərlə, əsrlərlə öncə olan peyğəmbərin ulu babası olan İbrahim əleyhissalamın oğlu İsmaillə olan hadisədir. Yuxu görür və onu qurban kəsmək istəyir ki, hadisəni eşitmisiniz? Məgər sonra müsəlmanlar onu qeyd etmirlərmi? Bu gün də biz o qurban bayramını üstündən illərlə keçsə qeyd etmirikmi? Məgər Quranı oxumurmu? Quran bizə Lut peyğəmbərin, Nuh peyğəmbərin, Salih peyğəmbərin, Hud peyğəmbərin Allahın salamı olsun onlara hadisəsini danışandan sonra bizi düşünməyə, təfəkkür etməyə, ibrət almağa, keçmişdəkilərdən dərs almağa dəvət etmirmi? Ona görə də Kərbəla hadisəsi də üstündən illərlə keçsə də, o hadisədə bizim üçün ibrətlər, dərslər, faydalar varsa, onu yad etməyə dəyər. 2. Azərbaycan xalqının da tarixində, hər bir millətin xalqının da tarixində əlamətlər günləri var. 20 yanvarın üstündən keçib, müstəqilliyimiz uğrunda çalışanların gördüyü zəhmətlərin haqqında danışılır. Xocalı hadisəsi çoxdan keçib. Əsrlərlə Azərbaycan tarixinə, xalqımızın, millətimizin dəyərlərinə bağlı olan bəzi hadisələr indi də yad olunur, danışılır. Çünki bunlar tarixdir. Tarixi unutmaq xalqa böyük bir zərbə vurur. Ona görə də bir xalqı məhv etməyin yollarından biri də onun tarixini aradan aparmaqdır. Kərbəla hadisəsi keçmiş hadisə olsa da, o tarixin özündə bizim üçün ibrətlər vardır. Yaxşı, bəs onun faydası nədir? Faydası, qısa deyirəm, vəhdət və birlik, müsəlmanların bir yerə yığışıb məclislər təşkil etməsi. 2. Həmin məclislərdə insanlara İslamdan, Qurandan, şəriətdən, müsəlmanların başına gələn hadisələrdən ibrət almaqdan danışılması pisdirmi? 3. Həmin ayda, Məhərrəm ayında insanların gəlib əyləşib, heç olmasa günahdan, şərabdan, pis yerlərdən uzaq olub, 10 gündə olsa belə imamisinin hörmətinə, peyğəmbər balasını Allahın salamı olsun ikisinə də hörmət eləyib, məclisdə əyləşməsi pisdirmi? Statistika məcər Məhərrəm ayında günahların, cinayətlərin azaldığından bizə xəbər vermirmi? Gəlib soruşa bilərsiniz. Məhərrəm ayında nə qədər tövbə edənlər var? Biz tanıyırıq. Bəlkə siz də şahid olmuşsunuz. Məhərrəm ayının başqa bir faydası. Kasıblara həmin ayda əl tutulmurmu? Ehsan verilmirmi? Həmin ayda İmam Hüseyn əleyhissalamın kasıblara yardımından danışmaqla nə qədər insanlar yardım olunur? Bilmirsinizsə maraqlanın. Biz bilirik, məlumatımız var. Və son Məhərrəm hadisəsində bizim üçün ictimai və siyasi ibrətlər varsa, bir xalqın gələcəkdə o səhvləri buraxmamasından ötürü, yenidən Kərbəla hadisəsinin baş verməməsindən ötürü, Əli Əsgər kimi körpə uşaqlarının oxlanmamasından ötürü bunları danışırıqsa, bu hadisənin üstündən illərlə keçsə də danışmağa dəyər. Məhərrəm ayında verilən suallardan biri də bundan ibarətdir. Nə üçün bir gün yox, 10 gün yas saxlayırsınız? Bəzən də Məhərrəm və Səfər ayının hər ikisini matəm saxlayırsınız, toy etmirsiniz, məclislər keçirirsiniz və ilaxır. Cavab. Birinci cavabımız budur. Ola bilə siz qeyd etmirsiniz. Biz Məhərrəm ayını 10 gün qeyd etməklə yanaşı, əziz Peyğəmbərimiz Allahın salamı olsun ona və pak əhli beytinə onun da şəhadətini, onun da vəfatını qeyd edirik. 10 gün olmasa da bizim əlimizdə olan tarixi mənbələrə əsasən Peyğəmbərin şəhadəti 3 gün, 2 gün, 1 gün onları da qeyd edirik. Amma niyə az onun cavabını verəcəyəm? O cümlədən də biz xanım Fatimə-i Zəhra Salamullahın şəhadət günlərini baxa bilərsiniz. Əyyam-ı Fatimiyyə, Fatimiyyə günləri olaraq qeyd edirik Salamullahın. Həzrəti Əleyhisselamın şəhadətini Ramazan ayında əhya gecələrində 3 gün ardıcıl əhya gecələrinin arasında olan fasilə ilə 6 gündə qeyd edirik. Biz qeyd edirik. Kimsə qeyd etmirsə bu sualı özünə verməlidir. Niyə mən qeyd etmirəm? 2. Əgər Peyğəmbər özü, Allahın salamı olsun ona və pak əhli beytinə, İmam Hüseyn atası Həzrət Əli əleyhissalam, anası xanım Fatimə-i Zəhra salamullaha və digər imamlarımız hamısı İmam Hüseynə çox diqqət ayırıblarsa, onlar onu çox bizə tapşırıb, sifariş edib, onun məclisini, onun Kərbəla məktəbini bizə tapşırıblarsa, bu sualı siz onda onlara verməlisiniz. Hə,
Harada, necə? Bəli, bu barədə bizim söhbətlərimiz var. Peyğəmbərimiz Allahın salamı olsun ona və paça əhli beytinə, İmam Hüseyn əleyhissalam dünyaya gələndə, uşaq ikən, özü hələ Peyğəmbər sağ ikən bir yox dəfələrlə İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsindən danışmış, ağlamış, gözyaşı tökmüş, sahabələr də ağlamışlar. Hətta İmam Hüseyn əleyhissalamın susuz qətlə yetirilməyindən, onu qətlə yetirən şəxsin Yezid adlanan bir şəxs olmasını, Allahın lənəti olsun ona, vurğulamışdır. Və bu, əhli sünnə, o cümlədən əhli beyt alimlərimizin kitablarında da gəlmişdir. Onlar özü buna çox diqqət ayırıblar. Yaxşı, sual verə bilərsiniz, nə üçün Peyğəmbər və əhli beyt imamlarımız öz ölümündən, şəhadətindən çox İmam Hüseyn əleyhissalamın şəhadətinə çox diqqət ayırıblar? Düzdür, bu yaxşı sualdır. Bunun cavabı isə bundan ibarətdir. Hadisə özü bilirsiniz. Peyğəmbərin də, əhli beyt imamlarımızın da şəhadəti Allahın salamı olsun onlara Kərbəla müsibətinə çatmaz. Kərbəlada, susuz çöllüdə, susuz halda, qumlar üstündə, körpə Əliyəsxərə belə rəhm olunmur. Cavan Əliyəkbər atasının gözünün qabağında doğranır. Bütün Peyğəmbər nəsli öldürülür bir nəfərdən başqa, dördüncü imamımızdan başqa. Qadınlar əsil aparılır və şəhidlərin başı kəsilir, şəhidlərə hörmətsizlik olunur. Bu, böyük bir faciənin özü hansı Peyğəmbərin və imamların həyatına oxşur? Axı, faciə nə qədər böyük olarsa, ona diqqət də o qədər çox olur. Niyə bəzi xalqların tarixində soyqırım adlanan, genosid bir hadisə deyilən bir hadisə heç vaxt unudulmur? Necə ki, bizdə, biz bütün hadisələri qeyd edirik. Amma Xocalını daha da ağlamalı, matəm saxlamaqla geniş qeyd edirik. Niyə? Çünki Xocalda olan ağır kadrlar, Xocalda gördüyümüz müsibətlər, o biri bizim faciələrimizdə yoxdur. Azərbaycan xalqının soyqırımları var. Bizim Qarabağda çox şəhidlərimiz var. Bizim 20 yanvar şəhidlərimiz var. Digər, amma Xocalı həqiqətən çox ağır bir faciə idi. Ona görə ona diqqət başqa cür ayrılır. Ona görə ona soyqırım deyilir. Və imamın da orada olan faciəsi onlardan fərqli idi. Sadə bir misal vurum sizə. Bir ananın bir oğlu xəstələnir, bir müddətdən sonra yatağında dünyasını dəyişir. Bu anaya çox təsir edir, yoxsa anaya xəbər verirlər oğlunu, yolda qabağını kəsiblər. Faciəli formada uşağını da öldürüblər, oğlunu da öldürüblər, ailəsini də əsir aparıblar, susuz qoyublar. Bu hadisə çox anaya təsir eləyər. Düşünmürsünüz, insaflan, niyə danışmırsınız? Məgər Kərbəla hadisəsindən acı bir hadisə hansısa bir peyğəmbərin imamın başına gəlibmi? Allahın salamı olsun onlara. Və İmam Hüseyn əleyhissalam gördüyü iş də, atdığı addım da mühüm olduğunu öyrə imamlarımız bizə ona diqqət ayırmağa tapşırıblar. Yezid kimi bir cinayətkarın hakimiyyətdə olması, İmam Hüseyn əleyhissalam kimi hamısı susanda, tək qalsa da öz silahdaşları ilə, ailəsi ilə onun zülmünün qabağında durması elə bir hadisədir ki, bu hadisəni bir gündən yox, iki gündən yox, daha da möhtəşəm, 10 gün və daha artıq qeyd etməklə biz bunu yaşatmalıyıq. Son, əhl-i beyt imamlarımız, onlar da bu hadisəni çox möhtəşəm qeyd ediblər. Peyğəmbərimiz, Allahın salamı olsun ona və paç əhl-i beytinə bizə belə buyurub. Aranızda iki ağır əmanat qoyuram, Qur'an və əhl-i beytim. Biz Qur'an və əhl-i beytin yolunu gedirik. Əhl-i beyt imamlarımız, Allahın salamı olsun onlara məhərrəmliyi, aşuranı bir gün qeyd eləmiblər. Məhərrəm ayının birindən aşuraya qədər. Bəzən məhərrəm və səfər aylarında da matəm saxlayıblar. Biz də onların yolunu gedirik. Onlar da bizə buyurduğuna əsasən Məhərrəm ayında, əsasən də bu 10 günlükdə vəzifəmiz matəm saxlamaqdır. Buna imamlarımız bizə tapşırıblar. Bununla bağlı bizim kitablarımızda etibarlı mənbələrdə hədislərimiz mövcuddur. Ona görə də biz imamlara tabi olduğumuz görə, Peyğəmbər də buyurub Qur'an və Əhl-i Beyt imamlara tabi olun, biz də onlara tabi olduğumuza görə onların buyurduğu kimi Aşuranı, Kərbəlanı bir günlə yox, 10 günlə qeyd etməklə yaşatmaq istəyirik. Məhərrəm ayında verilən suallardan biri də bu ayda toy etməklə bağlıdır. Toy etmək olarmı? Cavab. Bu ayda əqidəmiz budur. Peyğəmbər matəm içərisindədir. İmam Hüseyn əleyhissalam Peyğəmbərimizin Allahın salamı olsun ona və pak əhli beytinə nəvəsidir. Hətta övladı hesab olunur Qur'an-ı Kərimə əsasən. Peyğəmbər əgər matəm içərisindədirsə, qəm-qüssə içərisindədirsə, biz necə şadlana bilərik? Biz axı o Peyğəmbərin müsəlmanı hesab olunuruq. Ona görə də bir müsəlman kimi Peyğəmbərimizin dərdinə, qəminə şərik olmalı, biz də bu ayda bacardığımız qədər matəm saxlamalıyıq. 2. Əhl-i beyt imamlarımız Allahın salamı olsun onları özləri buyurublar. Bizim şad günümüzdə şadlanın, qəm günümüzdə qəmlənin. Məhərrəm ayı şadlanmaq üçün deyil, özləri bizə belə buyurublar. Ona görə də biz də onlara tabi olub, onların şad günündə toy edib şadlanmalıyıq. Qəm günündə isə qəmlənməliyik. Necə ola bilər?
Əhl-i Beyt matəm içərisində olsun, Peyğəmbər matəm içərisində olsun, biz isə şadlanaq. Axı, bizə yaraşarmı? 3. Siz öz əzizinizi istədiyiniz şəxsi əldən verdikdə necə rahat ola bilərsiniz? Özümüzdən danışaq. Özümüz necə narahat oluruq? Əzizimizi əldən verəndə qəmlənmirik, şadlanmırıq, matəm içərisində oluruq. Gərək, özümüzdən də üstün olan, Qur'an-ı Kerimə əsasən bizdən də üstün olan ən çox sevməli olduğumuz Peyğəmbər və onun pak əhl-i beyti də matəm günləri olanda biz də gərək matəm içərisində olaq. Toy etmək istəyənlər Allah xeyri versin, xoşbəxt olsunlar. Tarixi dəyişməklə, bir neçə gün qabağa salmaqla, bir neçə gün arxaya çəkməklə nə itiririk? Amma hörmətsizlik etməklə biz nə qazanırıq? Görəsən, Məhərrəm ayı gələndə toy edin insanları, toy etməyə dəvət edənlər və bu işə israr edənlər bununla nə qazanırlar? Bununla nə demək istəyirlər? Bəlkə dəyərlərimizə, dinimizə, Peyğəmbər və onun pak əhl-i beytinə qarşı çıxırlar. Axı, nə üçün Məhərrəm ayı gələndə bu qədər toylara israr edirsiniz? Heç müğənnilər belə, şov biznes əhli belə, toy etmək istəyənlər belə bu qədər bunu israr etmir. Necə ki, illərlə görürük xalqımız, millətimizin əksəriyyəti bu ədəbi qoruyur, bu tarixi qoruyur və həmin günlər toy etmir. Müraciət edirlər, toyu təyin eləyəndə çalışırlar ki, Məhərrəmə aşuraya düşməsinlər. Amma bəzi din zillində olanlar, özünü insanlara din, şünas, ilahiyyatçı kimi tanıranlar sanki Məhərrəm ayı gələndə toy yadlarına düşür. Başqa şey yadlarına düşmür. Bu bizim üçün sualdır. Nə üçün bu qədər aşura məktəbi ilə Məhərrəm ayı ilə düşmənçilik edirsiniz?